Azərbaycan teatr və kino aktyoru Qurban İsmailov kimdir? Qurban İbrahim oğlu İsmailov. Qurban İsmailov 1960-cı ildə Azərbaycan Respublikası Ağzəbədl rayonunda doğulub. 1985-ci ildə Azərbaycan Dövlət İncəsənət İnstitutu Dram və Kino Aktyorluğu fakültəsindən bitirib. Bir müddət Nəsimi Folklor Teatrında, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin tədris teatrında işləyib. 1989-cu ildən Azərbaycan Dövlət Gənclər Teatrının, 2009-cu il may ayının 1-dən Azərbaycan Dövlət Gənclər Təmaşaçılar Teatrının aktyorudur. 1995-ci ildə Teatr Xadimləri İttifaqı tərəfindən keçirilən I eksperimental tamaşaçılar festivalında Mərcəkə Muhacirlər əsərində ifa etdiyi ikinci muhacir roluna görə ən yaxşı kişi rolu nominasiyasına layiq görülmüşdür. 1993-cü ildən Azərbaycan Teatr Xadimləri İttifaqının, 2006-cı ildən Azərbaycan Kinomeoqrafiyalar İttifaqının üzvüdür. 2014-cü ilin aprel ayının 13-cü günə beynəlxalq mədəni əlaqələrin möhkəmləndirilməsi sayəsində əldə etdiyi uğurlara görə Qalmykia Respublikasının mədəniyyət nazirinin fəxri fərmanı ilə mükafatlandırılmışdır. 9 may 2012-ci il tarixində əməkdar artist, 1 avqust 2018-ci ildə isə xalq artisti fəxri adlarına layiq görülmüşdür. 2013-cü ildə, 30 aprel 2014-cü ildə, 6 may 2015-ci ildə 6 may 2016-cı ildə, 1 may 2017-ci ildə, 9 may 2018-ci ildə, 10 may 2019-cu ildə, 7 may 2020-ci ildə və 7 may 2021-ci ildə prezident mükafatnalı təqdir olunmuşdur. 2014-cü ildə Mən gəldim qızlar müharibə əsərində canlandırdığı kör ata obrazına görə O mai mükafatına layiq görülüb. 2017-ci ildə Nar Bağı filmindəki roluna görə 13-cü Avrasiya Beynəlxalq Film Festivalında ən yaxşı kişi rolu mükafatına layiq görülmüşdür. 10 mart 2021-ci ildə Azərbaycan Teatr Xadimləri İttifaqının təsis etdiyi Sənətkar Medalı ilə təltif olunub. Filmoqrafiyası: 6 nömrəli Palata filmi 1994 Güllələnmə tarixə salınır 2002 Bir ananın həqiqəti 2003 Lal 2003 Oyun 2003 Qirov 2005 Yalan firmə 2005 Dami 2007 Günaydın mələyim 2008 Qala 2008 Teatrall həyat 2009 İstanbul reisi filmi 2010 Tabutçunun yellənəcəyi 2012 Dərvişin qeydləri 2013, Qisas almadan ölmək keçmişdən məktublar 2013, Çaqqal nəfəsi 2013, Rəssam 2015, Qısa metrajlı bədii film, Yarımçıq xatirələr, 100 kağız filmi 2015, Əli və Nino filmi 2015, Ayaqqabı əməliyyatı film 2016, Xeyirli şərin rəqsi 2016. Ata ocağı filmi 2017, bədii serial, Nar bağı film 2017, Son iclas 2018, Elvida şivit 2019. Və sizlər də tanınmışlar və məşhurlar haqqında məlumatlar əldə etmək üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.